Standart Bank kreditorlarının pulunu ən çox talayan şirkətlərin adlarını deyim bir-bir. Deməli, ən böyüyü Şahmar Bövsovun qardaşı aparıb, 120 milyon pul. Faizsiz kredisi, zaluqsuz. Sadə vətəndaşlar da deyir ki, banka 3-5 min manat kredit borcum var. Borc belə olarak 120 milyon, 60 milyon. Amma bu milyon borcu olan, lakin sadə olmayan vətəndaşların adi vətəndaşlardan çox üstünlükləri var. Misal üçün, bankdan milyon kredit götürərkən pul ona faizsiz verilir. Zaimli ihtiyac olmur. Hər ayın sonunda nə oldu, gətirin, kreditinizi keçirin deyə zəng olunmur. Pulun ödənilməsində gecikmə olduqda təhdid olunmur və s. və ilaxır. Bütün bunlara niyə də ehtiyac olsun ki, qardaşım prezidentin köməkçisi qaynatan aparat rəhbəridir. Bank rəhbərliyinin yox demək kimi bir lüksu da yoxdur. Milyon-milyon kredit verən bank standartsa, indi heç 100%-də pulunu geri ala bilmir. Bunun üçün də Mərkəzi Bankdan mədət umur. Deyir, bəlkə o kömək edə. Amma çətin məsələ bir halda ki, Mərkəzi Bankın rəhbəri Elmar Rüstəmovun bank standartda 25 milyon borcu var, çətin ki, məsələ həllini tapar. Standart Bank kreditorlarının pulunu ən çox talayan şirkətlərin adlarını deyim bir-bir. Deməli, ən böyüyü Şahmar Bövsovun qardaşı aparıb, 120 milyon pul. Faizsiz kredisi, zaluqsuz bu qədər summanı. İkinci, Şahmar o dediyin adam Şahmar kimdir? Şahmar Mövsüm o keçmiş neft fondunun sədri, büyük prezidentin köməkçisi. Aysa. Bax onun qardaşı. Yəni bu aydın məsələdir ki, bunların hamısı dövlət məmurları dalda durub, qardaş qohum qələbələri pulumuzu talayıb aparıblar. Biri bu. Sonra Riya Ticarət Mərkəzi 60 milyon aparıb. Faizsiz, zaluqsuz aparıb. 25 milyon Milli Bankın müdürü Rüstəmov. 25 milyon nağdı. Elman Rüstəmov 25 milyon nağdı şəkildə götürüb aparıb. Bax bu Milli Bank. Sonra ən böyük götürən, pul götürən Megafon şirkəti. Bu da hansı ki bu yaxınlarda 15 tutqalıqdan təzə çıxan İlham Əliyev. Ramiz Mehdiyev Kürəkəni. Kürəkəni. Bəli, o götürüb 18 milyon. Kişi dağlayar mı? Cəmaatı qorxudur. 18 milyonu verməlidir ki, biz kreditorlar pulumuzu ala bilək. Sonra onların qohum qərəbələrindən sayılan keçmiş Bakistal kampaniya zavodunun direktoru olub Rasim. 15 milyon da bu aparır. Qardaş, bizim kreditor pullarımızı. Sonra badamlıq masazırda badamlıq deyilən villalar şirkəti var. Badam villa. Onlar aparır. Bax bu kredito bu dövlətin tərkibində məmurlar qohum qərəbələrinə Milli Bankın müdürünün razılığıyla, rəhbərliyi ilə talib bizim pulları Standart Bankın pullarını aparıblar. Bu xalqı bugünə qoyublar. Biz də prezidentimizdən xahiş edirik, cəmaat. Birinci xanımımızdan xahiş edirik. Bizə köməkləri verəsin, bizim pulları qaytarsınlar, versinlər, sıravi cəmatı pulları. Bunlar sıravi cəmatı... Biz də Bakı Polat Ələtmənin zavodunu alırıq. Onu dedim daha, bəyə onu da dedim, qardaş. Elə o 15 milyon aparır, baba da Bakustal kampaniya. 15 milyona yaxın, bura baba, 7 milyon yarım bir, 5 milyon bir, 3 milyon bir, cəmi 15 milyon. 15 milyon aparır. Bak bu qardaş. Xahiş edirik, bölkə rəhbər başımızdan, birinci xanımızdan bizə köməkləri verəsin. Bu bizim pulumuzu qaytarmağına kömək eləsinlər.